Əziz həmyəlilər, Qızıl Güllər Diyarının gözəl və rəqli insanları, hamınızı bir daha salamlayıram. Bu gördüyünüz gül artıq bizim seçki kampaniyamızın rəmzidir. Gözəlliyi, məhəbbəti, sevgini, dolayısıyla Zaqat əlində təmsil edən bu Qızıl Gül artıq zəfərin də rəmzi olacaq. Millət vəkili nədir? Millət vəkili seçkiyə bir neçə gün qalmış, zorla toplaşan insanların qarşısına bəzənib çıxan, əzvər nitqlər söyləyən, rayondakı festivallarda iştirak edib gündəmə gəlməyə çalışan, vəkilliyin maddi imkanlarından istifadə etmək üçün can atan yox, rayon üçün layihələr təqdim edən, rayondakı problemlərin həlli üçün lazım olan dövlət qurumlarının qapısına aşımdıran, sizin problemlərinizə həll yollarını tapana qədər geri addım atmayan bir olmalıdır. Millət vəkhli ekranlara çıxaraq qədim dövrlərin hekayə və nağıllarını anlatan, bir neçə nəfərin adına əzbərləyib onlara qarşı son istifadə müddəti keçmiş cümlələr quran, bir dəfədə olsun bizim gözəl zakata alamızın adını, problemlərini belə hallandırmayan, qısacası keçmişdə qalan yox, müasir standartları mənimsəmiş, aktual məsələlərə, problemlərin təhlilinə vaxtını sərf edən biri olmalıdır. Millət vəkhli yalız seçkilər günü sizdən səs istəyən Sizin səsinizdə səsinizlə, səsinizlə güzəran hədəfləyən yox. Hər addımında, hər günündə sizlərin səsinə səs verən. Bütün yaralı nöqtələrimiz üçün siz ağlı insanların köməyi ilə layihələr hazırlayıb qəbul elətdirən, sizinlə birlikdə gülən, sizinlə birlikdə kədərlənən, zakat alazız bir gün belə xəyal etməyəmir olmalıdır. Millət vəkili Cənnət məkan zakat alaya turist kimi gələn, qucağar şəhərləri yalnız videolardan izləyən Bahalı restoranlarda qonaq qutlarının səfası çəkən yox. Zaqatalağın hənuzca kəndində sadə vətəndaşlarımız da süfrəyə əyləşə bilən, insanların nəqliyyat problemləri hiss edən ən əsasısa Zaqatalağın turistlərdən əvvəl bizim Zaqatalalılarımızın cənnətinə çevirmək istəyən bir olmalıdır. Millət vəkili yarlımaz məmurlarımızla əl bir olaraq sizin haqqınızı tapdalayan yox. Sizə sürü kimi baxan məmurlara qarşı sizi qoruyan, sizi haqqlarınızı xatırladan Hətta o məmurları da öz hududlarını öyrədən, yalanlarını ifşa edən, ortadalarında gizlənmək məcburiyyətində qoyan, qısacası ağılı ilə, cəsarəti ilə Hağla birgə aşılmaq göstərilən dağları şiddətdən istifadə etmədən dik duraraq əridə bilənmiri olmalıdı. Millət vəkili biz bacarmırıq, bizi dəyişdirin. Biz artıq islahat edə bilmirik, qısacası yetərsizik deyə ölkə rəhbərliyinə müraciət edən Daha sonra hər şeyi necəcə olub bunudur. Heç sevililmədiyi bir yerdən yenidən namizədliyini verə biləcək xarakterdə yox. Bu günə qədər həm təhsil, həm sosial həyatda, həm dövlət, həm özəl şirkət, həm də öz qurduğu şirkətdə, həm ölkə, həm də beynəlxalq arenada özünü sübut etmiş. İşlədiyi yerlərdə ən aşağı vəzifədən ən yuxarı vəzifəyə qədər dırnaqları ilə qazıyaraq yüksəlmish. Geri gəldiyində də prinsiplərinə sadiq qalaraq həm prestijdən həm də yüksək qazancdan imtina edərək doğru bildiyi yolda gedə bilən biri olmalıdır. Mən də Fəris Həsənov olaraq ölkədə baş verən prosesləri izlədim. Prezidentimizin islahat çağırğılarına səs verdim. Ən əsası da pozitiv ruhlu, zəqətlə insanın səsinə səs verdim. Dəstək alacağıma inandım. Sadaladığım bütün xüsusiyyətləri özümdə hiss etdim, ümid etdim. Əmin oldum, sizləri dinlədim və millət vəkilliyinə namizədliyimi irəli sürdüm. Sizlərin dərdi əvəzinə sizləri dərd kimi görən yerli məmurlar və yetərsiz millət vəkilləri olduğunu gördüm. Yartmaz məmurlarla dost olmaq üçün yox, hər zamanki kimi sizlərin oğlu, sizin qardaşınız, evinizin, süfrənizin bir fərdi olacağıma inandım. Sizin üçün işimi itirməyi, təziqlərə məruz qalmağı gözə aldı. Çünki məni dəstəkləyəcəyinizdən 1 saniyə belə şübhə eləmədim. Sizin seçkilərdə mütləq iştirak edəcəyinizdən də şübhə etmədim. Fəriz Həsənov olaraq sandıqda sizin səslərinizə, sizin əmanətiniz kimi sahib çıxacağam. Söz verirəm buna. Peşəkar təhsil keçmiş müşahidəçi qruplarını, xarici əməkdaşların çoxsaylı nümayəndələrini, ən qorxmaz jurnalistləri rayona gətirəcəyəm və əsas da ölkə rəhbərliyinin diqqətini birbaşa rayonumuzun üzərinə çevirəcəyindən əmin olun. Qanunvericiliklə nəzərdə tutulan hər bir texniki vasitə ilə yanaşı, texnologiyanın bütün imkanlarını səfərver etmişəm. Dünyada trend olan seçkidə data analitikasından istifadə etməyə başlamışıq artıq. Nəticələrlə bağlı ölkə rəhbərliyini xəbərdar edəcəyəm. Qanun pozuntusuna yer verən məntəqə sədrləri, karusel əməliyyatında iştirak edən, rayonumu sevməyən insanların ocağını odun daşıyan hər kəsi sizə təqdim edəcək. Hüquq mühafizə orqanlarına təqdim edəcək. Güc, cəsarət və qabiliyyətli olduğuma inandım. Ötən bir həftə ərzində qaynar xətlərə etdiyim bütün müraciətlərə baxıldı. Yerli məmurların yox, haqqın tərəfinə tutdular. Sizlər də haqlı olanın tərəfinə bilin. Qorxmayın, çəkinməyin. Haqqımızı sonuna qədər, haqsızları əzə əzə bir nöqtəyə vuraraq sivil yollarla birlikdə alacağımıza əmin olun. Biz birlikdə çox güclüyük və Qızıl Güllər diyarında tər təmiz səhifə açmağa hazırıq. Əllərinizi ürəyinizə qoyaq, dualarımızı əsif eləməyək. daim pozitif ve güler yüzlü olalım. Çünkü gelmemiz için teşekkür ederim.